Mehmet Quluzadənin kamança piyeslə bağlı səhv fikri göstərir. Real hərb səhnələri təsvir edilmir, doğrudur. Qarabağ münaqişəsində həsr olmuş birinci bədii əsərdir. Bəli, ədəbiyyatımızda belədir. Əsər Şuşa şəhərində qələm alınıb, da doğru fikirdir. Əsərdə hadisələr Qarabağda, dağın ətəyində kəndin kənarında cərəyan edir. Doğru fikirdir. Və nəhayət, ədib bu əsəri eşitdiyi əhvalatlar əsasında qələm almışdır. Yox, ədib bu əsəri şahidi olduğu əhvalatlar əsasında qələm almışdır. Doğru cavabımız C.